Zaqatalada da intensiv yağan yağış, güclü külək və bəzi ərazilərdə müşahidə edilən dolu 200-dən artıq təsərrüfata ziyan vurub. Çaylarda suyun səviyyəsi artdığından rayonun Qazangül qəsəbəsi, yuxarı və aşağı Tala, Car, Yolayırıç kəndlərindən sel keçib. Qazangül qəsəbəsi ilə rayon mərkəzini birləşdirən körpünün kənarında yaranan iri oyuqlar səbəbindən ərazidə gediş-gəliş məhdudlaşdırılıb. Yolayırıç kəndində 100-dən artıq həyət sel sularına qərq olub. Sakinlərə məxsus fındıq sahələri və tədarük edilən tonlarla məhsulu sel aparıb. 9 kənddə və şəhərin bir sıra hissələrində elektrik enerjisi tamamilə kəsilib, təbii qaz və içməli suyun verilməsində fasilə yaranıb.